Dostlar, bu məsələni həll eləmək üçün özgüvəniniz normasında olmalıdır. Hətta normasından biraz artıq olsa lap yaxşı. Deməli, məsələ deyir ki, fx funksiyası, daha doğrusu y ilə verilir. -x kvadrat üstəgəl 2x funksiyasıdır. Bu ştrixlənmiş hissələrin sahələri cəmi də 2,2-dir. Sahələr də bilirsiniz də müəyyən inteqralla tapılır. Ərilərlə hüdudlanmış fiqurun sahəsi. Mənə baxın, bu nöqtə lazımdır. X oxu ilə kəsişdiyi nöqtə. Onu tapmasam heç nə eləyə bilmərəm. Nə edəcəm? Bu nöqtə x oxunu kəsib. X oxunu kəsdiyi nöqtə funksiyanın sıfırıdır. Bunu bilməlisiniz. Funksiyanın sıfırdırsa, bunu bərabər eləyək sıfıra. Hər tərəfi mənfiyə vursaq, x kvadrat çıx 2x bərabər 0. Ayrı-ayrılıqda həll eləsək, sıfıra bərabər eləsək, x bərabər 0 və 2. 0 zaten verir, deməli bura 2 nöqtəsidir. Buranı silin. Bu yuxarıda ştrixlənmiş hissəyə S1 deyirəm, aşağıda ştrixlənmiş hissəyə S2 deyirəm. 2 dənə ayrı-ayrı integral tapacağım. S1-in sahəsi belə tapılır da dostlar. S1 bərabərdir. İntegral 0-dan 2-yə fx. Yəni -x kvadrat üstəgəl 2x. Məncə videonu dayandırıb özünüz tapmağa çalışın. -x kvadratın integralı -3/1 x kub üstəgəl 2x x kvadrat. Düzdürmü? Newton-Leibnizi tətbiq eləsək 0-dan 2-yə. -3/1 2-nin kubu nə elədi? 8 üstəgəl nə elədi? 4 çıx 0. Bu da elədi -3/8 üstəgəl 4. -2/3-2 4 1/3-1. 1/1. S1 1/1. Yadda saxlayaq bunu. Silim. S2 2-dən a-ya, düzdürmü? 2-dən a-ya yenə funksiyamız budur da. -x kvadrat üstəgəl 2x. Amma qarşısına bir dənə mənfi yazmalıyım. Çünki bu aşağıda yerləşir, axı mənfi hissədə yerləşir də, belə deyim. Yenə integral bayaq kimidir də. -3/1 x kub üstəgəl x kvadrat. 2-dən a-ya. Bunun qarşısında da bir dənə mənfi var ha dostlar. İstəyirsiniz gəlin bunu biraz sadələşdirək. Bu mənfini mənfiyə vurduq, deməli 3/1 x kub mənfini müsbətə çıx x kvadrat. 2-dən a-ya. Birinci a-nı qoyuruq burada yerinə. Yəni nə olacaq? 3/1 a kub çıx a kvadrat. Düzdürmü? A kvadrat çıx. Nə yazdım? A bölü 2. Daha doğrusu 2. 3/1 vur. 2-nin kubu 8. Çıx 2-nin kvadratı 4. Bunu da sadələşdirsək 3/1 a kub çıx a kvadrat. Bura nə eləyər? 2/3-dəki mənfi 1/3-1 müsbət 1/1. Düzdürmü? Bu da S2. S1 neçə tapmışdıq? 1/1. Bu da S2. Onda S1 ilə S2-nin cəmi bu eləməlidir də. S1 üstəgəl S2 nə eləməlidir? S1-i bəyək neçə tapdıq? 1/1 idi səhv eləmirəmsə. S2 nə idi? Deməli 3/1 a kub çıx a kvadrat üstəgəl 1/1 bərabərdir 2/2-yə. Bu məsələnin axırı necə olacaq? Çoxhəllidə birinci dərəcəsi böyük olan bir həllini yazırıq. Sonra a kvadrat 1/1 1/1 2/2. Düzdürmü? Buradan da 2/2. Buradan 3/1 a kub çıx a kvadrat bərabərdir 0. Düzdürmü? Hər tərəfi 3-ə vuraq. 3-ə vuranda belə yazacaq da, yəni biraz detallı yazım. 3 vurulsun 3/1 a kub çıx 3 vurulsun a kvadrat. Sizcə niyə 3-ə vururam? Şərhlərdə bir niyəsini yazın. 0 vur 3. 3-lər getdi. Bu arada müəllimlər yazmasın dostlar. Əziz həmkarlar. Mən bu misalları şagirdlər üçün izah edirəm də. Müəllimlər təbii ki biləcək də bunu. Buradan da mən a-nı möhtərəzə xaricinə çıxarsam, qalacaq a çıx 3 bərabərdir 0. Ayrı-ayrılıqda bərabər eləsək 0-a, a bərabərdir 0. Bir də a çıx 3 bərabərdir 0, a bərabərdir 3. 0 ola bilməz, çünki 2-dən sonra yerləşir. Deməli, cavab 3-dür.
Mən bu misalın həllində, baxın dostlar, burada bir dənə səhvə yol verdim, bilə-bilə. O səhvi harda elədim? Əziz şagirdlər, abituriyentlər, 11-ci siniflər. O səhvimi tapın və rəylərdə yazın.